deyip Agaba Ramazanov zərbəsi ve Yusuf Yumanov'un seybi. Sabahın qalkibiri komandasını qoldan xilas etdi. Vladislav zərbəsi geldi. Yusuf Yumanov vaxtında reaksiya daha bir həmlədə isə Yusuf topun qapıdan keçməsini imkan vermədi. Bravo Yusuf. Runyevan zərbəsi və Yusuf İmanov komandası qoldan xilas edir. Vladislav öz irəliyirdi ama ne yaxşı qapçımız Yusuf İmanov vaxtında topa çıxdı. Keçdi və hücum şansı var. Yəni uzun ötürmə küncü istiqamətində Yusuf İmanov vaxtında qapçı tərk edir. Məşhur kəpəz. Gürkən ötürməsi şuayb istiqamətində Yusuf İmanov qapçını tərk edib soyuqqanlı şəkildə program edir və uzaqlaşdırır. Dərhal meydandan çıxarmadı. Mikos ötürmə verdi. Dəyə qaldı ötürmə. Ozoviç İrəli ötürmə Andrade istiqamətinə qapıcı çıxdı Yusuf İmanov. Eva, Eva sürət yığır Yusuf İmanov çıxıb və fikir verin qapıcının soyuqqanlığına fikir verin. Yusuf İmanov yaşı nə qədər az olsa da təcrübəsi, oyunu həqiqətən göz oxşayan Yusuf İmanovun çox mühüm məsuliyyəti götürdü üzərinə ancaq ən doğru, ən düzgün addım attı.
Andreev indi. Güclü zərbənin yerinə yetirir. Qapı qarşısında Yusuf İmanov yumruqladı. Uzaqlar aldı Moldova futbolçusu. Hücumçu davam edəcək. Daha bir cəhd Yusuf İmanov. Çıxışda diqqətlidir. Efren Smilov ötürmə qapı önünə. Və Yusuf İmanov çıxışda yaxşı oynadı.